Ana. Gülşen, ana burada ne kızın? Beledem, sen necesin? Ne olur kızım, sesin niye böyle gelir? Hiç ne sizlerden başım ağrıyor. Gülşen, indi kaynana zeng eləmişdi. Sen narazılıq eləyirsən nədir? Yoldaşımı otağa bırakmırsan nədir bilmirəm. Yaxşı şey eləmirsən kızım, niye böyle eləyirsən axı? Başa düşmürəm, niye sən zeng eləyib bunu deyir? Gülşen, yəqin yoldaşın şikayet eləyib. Ana qurban, ayıbdır. Niye içimizi hamı bilməlidir ki? Siz təzə ailəsiniz, böyle şey eləmə kızım. Heç biriniz mənə başa düşmürsünüz. Deyirəm, bacarmıram, öyrəşə bilmirəm. Ay kızım, nə vaxt öyrəşəcəksən bəs? Hə? Ərin əlindən çıxandan sonra? İki kızsa, niye söz eşitmirsən Gülşen? Onsuz da dərdim başımdan aşır Gülşen. Hiç olmazsa səndən arxayın olun. Belə eləmə də kızım. Nəsə olub evdə? Heç bir şey olmayıb kızım. Elə uşaq söhbətidir. Sən bizi fikirləşmə. Ailəndən muğayət ol. Eşidirsən məni. Heç olmazsa bir-birimizdən arxayın olun. Yaxşı. Sən mənə fikirləşmə. Elə demək istəmirdim Gülşen. Qurban olun, qayna qarış. Ərinlə soyuqluq eləmə, cavan gəlinsən. Yaxşı ana qurban. Yaxşı. Sağ ol, mənim balam.